Bismillahirrahmanirrahim. Bir məsələ var. Təbii o qədər eşitmişəm ki, açığı deyim gülməyim gəlir. Deyirlər ki, Azərbaycanda saqqal saxlayanlara pul verirlər. Qardaş, kim deyib, nə vaxt deyib, haçan deyib, o da heç bəlli deyil. Amma deyəsən xalqımızın yarısı bu şayəyə həqiqətən ciddi inanır. Heç nə yox, ən adi məntiqlə söhbətə başlayaq. Azərbaycandakı bankların qabağında insan əlindən tərpənmək olmur. Növbə üstünə növbədir. Camaat öz dərdinə çarə tapsın deyə gəlib bank kimi bir bataqlığa düşür. Hələ bir ara Aspılmaz kimi bir zibil çıxmışdı ortaya. İnsanlar 20 manata görə bankomatın qabağında yatırdı. İndi gəlin məntiqlə danışaq. Əgər saqqal saxlayanlara həqiqətən pul verilsəydi, özdə heç bir faizsiz, öhdəliksiz, heç bir təmənnasız, sizcə Azərbaycanda saqqalsız kişi tapmaq olardı? Saqqallı, saqqalsız kim varsa gedib həmin pul verən qurumun qabağında yatardı. İnsanlar gecə gündüz orada çadır qurardı. Saqqalı çıxmayanda gedib əməliyyatla saqqal çıxardardı ki, bircə o müftə puldan faydalana bilsin. Bu adi bir məntiqdir, qardaş. Pul üçün faizə girən insan saqqalı göydə saxlayar. Real həyatda belə bir məsələ ilə əsla rastlaşa bilməzsən. Hələ Azərbaycan kimi pula çox ehtiyac hiss edilən bir yerdə. Tanıdığın biri varmış bu puldan istifadə eləsin, qardaş. Dostun, tanışın, qohumun fərq etməz. Əgər belə bir tanışın olsaydı, mütləq şəkildə sən də bu puldan faydalanardın. Ona görə biraz ciddi düşünək. Bu söhbət boş-boş yayılan, mənbəsi olmayan bir şayədən ibarətdir. Belə bir şey yoxdur, heç vaxt da olmayıb. Bu sadəcə cəfəngiyatdır. Mən saqqal saxlayıram. Bunun səbəbi saqqalın Allah Rəsulü sallallahu aleyhi və səlləmin sünnəsi olmasıdır. Saqqal kişiyə xas olan bir şeydir. Bu mənimlə Rəbbim arasındadır. Müsəlmanla Rəbbin arasına isə pul kimi iyrənc bir şey əsla girə bilməz.